Azərbaycan torpaqları azad edildikdən sonra ölkə iqtisadiyatında yeni bir dövəm Post-konflikt quruculuğu başlayır. İqtisadi islahatların təhlili və Kommunikasiya Mərkəzinin icraçı direktoru Vüsal Qasımlı BMT-nin Orta Asiya iqtisadiyyatı üçün xüsusi proqramının təşkil etdiyi forumda bildirib ki, Azərbaycan ordusunun Ermənistan üzərində qələbəsi regionda sülhün, sabitliyin və inkişafın təmin olunmasında mühüm əhəmiyyət kəsb edir. After full liberation of Azerbaijan lands, it twin started new era. Post-konflikt dövrü. Azərbaycan torpaqları işğaldan azad edildikdən sonra Azərbaycan iqtisadiyatında yeni era, post-konflikt quruculuğu başlayacaq. Üçtərəfli bəyanata görə, Naxçıvanla Azərbaycan arasında yeni nəqliyyat dəhlizinin yaradılması Xəzər və Qara dəniz övzəsi üçün də yeni imkanlar açacaq. Naxçıvanla Azərbaycanın digər ərazilərini birləşdirəcək avtomobil və dəmir yolu Mərkəzi Asiya Avropa İttifaqı Yaxın Şərq ölkələrinin ticarət əlaqələri üçün ən qısa yollardan biri olacaq və bu istiqamətdə nəqliyyatın diversifikasiyasında böyük rol oynayacaq. <laughs> Visual Qasımlı COVID-19 pandemiyası dövründə Azərbaycanın iqtisadi siyasəti barədə də məlumat verib. Bildirib ki, hökumət pandemiyadan zərər çəkmiş kiçik və orta sahibkarlara, həmçinin sosial cəhətdən həssas qruplara maliyyə yardımları ayırıb. Eyni zamanda beynəlxalq səviyyədə COVID-19 ilə mübarizədə öz töhfəsini verib, 30-dan artıq ölkəyə və Dünya Səhiyyə Təşkilatına yardım göstərilib.